Salam olsun benim güzel milletime, güzel halkıma, aziz hemvetenler, değerli dostlar, hürmetli hanımlar ve beyler. Bugün sizlere Ulu Borçalımın şair oğlu Eflatun Hüseyinoğlu'nun şiir parçasını paylaşan mühendislerim. Eflatun Bey yazır ki, ya alim olasan, ya asıl üstad. Belə adalasan adalanda da səni danışalar, səndən deyənlər, belə yad olasan yad olanda da bir azar görməyəsən sağ canında, xoş keçə ömründə hər bir anında, oğul bir yanında, qız bir yanında, belə şad olasan şad olanda da hər məclis içində biləsən yerin, az sözle fikrini deyəsən dərin, ağzında sözlərin şəkərdən şirin, belə dağ dolasan dağ dolanda da haqqın nuru yağa daim üzündən, nəsillər yeriyə sənin izindən, ocaqlar alışa sənin közündən, belə o dolasan o dolanda da Eflatun sözünü elə kəsəsən, namərdi qılınçla içi kəsəsən, coşanda küləkdən iti əsəsən, belə bad olasan bad olanda da, belə bad olasan bad olanda da. Sağ olun dostlar, var olun.